Bizden Eşit kanalına hoş gelmişsiniz. Bugün maraqlı məlumatları toplayıb sizə təqdim edirik. Bu məlumatları mən Samir Mən Sadiq. Oxuyub reaksiya verəcəyik. Bizim videonun baş sponsoru olan Hər bir dəqiqədə orta hesabla Amazon şirkəti 837 min dollar, Apple 691 min dollar kazanır. Ama böyle bir şey var da, yani her bir dakika orta hesabla Amazon şirketi 837 bin dolar kazanırsa ve biz otomatik bu rəqəm vururuz 60 dakika. Onda bu bir günə 23 milyar pul kazanır. 23 milyar deyir. Eləmir. Böyle götürən ne olsa biz her bir dakikadan olsa bir dakika itiririk başka Kırılmış boğazım, bekliyorlar yol ağzında. Araştırmalara gösterir ki, yaralandıktan sonra söğüş söymek ağrını azaldırarak bedene ağrı kesici təsiri gösterebilir. Razısın fikrindən? Haradasa hə. Ama ben tam deyildim hə. Təsirli yuxudan duranda ayağın deyir kravatın Ama ben tam deyildim razıyam. Çünkü ben harası deyində onu söymesem, həmin əşyanı və yaxud da həmin o A nöqtəsini söymesem, alınmır. Böyük Britaniyada ofis işçiləri üçün dizayn edilən 13 dərəcə mayili unitazlar 5 dəqiqə oturduqdan sonra narahatlıq yaradır və işçinin tuvaletdə daha az vaxt keçirməsini təmin edir. Bizə də lazımdır ama. Belə unitaz heç ara görməmişəm, daha çıxı. Deyir axı, Böyük Britaniyada. Harada görürsün? Ama bizim evə lazımdır, çünki mən hər gün... Aç danışdan. 20 dəqiqəmi... 20 dəqiqəmi, bəli. Hə, 20 dəqiqə, hə. Bədəndə həddini artıq qul olması o insanın daha yüksək bir zəkaya sahib olduğunu göstərir. Düz söhbəti səncə? Yo. Meymunlar onda insanların daha çox zəkaya sahibdir. Şəkildəkilər də meymundur, deyil mi? Ay, yox, yox. Stetoskop həkimlər qulaqlarını qadınların sinəsində söykəməsin deyə icad edilib. Stetoskop? Faringoskop? Nədir o? O, deməli... Ürək ritminin döyüntüsünü eşitmək üçündür daha yaxından. Təbii ki. Ürək tonların və şumların eşitmək üçündür. Tam yani yanlış bölgəyə daxil etdiniz. Daxil etmədiniz, yaxınlaşdırdınız. Bəli. Ürək döyüntüləriniz yaxşıdır. Gedə bilərsiniz. Bizə dəstək olmaq üçün videonu like etməyi unutmayın.